Latviya Azərbaycanla siyasi, iqtisadi, mədəni, humanitar sahələrdə əməkdaşlığın dərinləşməsində maraqlıdır. Latviya Seimin Azərbaycan parlamenti ilə əməkdaşlığı təşviq edən qrupunun rəhbəri Roman Naudinş Milli Məclisin sədri Sahibə Qafarova ilə görüşdə bu istiqamətdə müzakirələr aparıb. Sahibə Qafarova qeyd edib ki, Azərbaycanla Latviya dost və tərəfdaş ölkələrdir. Tərəflər arasında yüksək siyasi dialoq, iqtisadi sahədə də böyük nailiyyətlər əldə etmək üçün yaxşı imkan yaradır. Bildirib ki, hazırda Azərbaycan dövləti işğaldan azad olunmuş ərazilərdə quruculuq və bərpa işləri aparır, lakin Ermənistan mümin alınmış ərazilərin xəritələrini verməkdən imtina edir, sərhəddə təxribatlar törədir. Bu məqsədlə terrorçu dəstələrdən istifadə edir. Spiker vurğulayıb ki, Azərbaycan bu məsələdə beynəlxalq birliyin dəstəyinə ümid edir.